تاسوتر من عرب Qısa müddətdə 3 baş məşqçi dəyişdi. Bu sənin üçün bir çətinlik yaratmış ki, fərqli məşqçi metodları yaratmışsın. Biz də biraz fərqlilik yaratıb, çalışırıq ki, profesional idmanın gələn nöqsanlara yol verməsək. Çalışırsan, əgər profesional idmanla məşğul olursansa, sənin öz qrafikin var. Ona görə də məşqçilər, belə də, məşğul olur. Əmişli insanların nəticə barəsində. Maçın özündən bu il üçün növbətlər fərqli biləcək. Bəli, ilk öncə də bizim ay yarımdan sonra inşallah qızıl qramburun tümünü keçirək. Öyə orada müəyyənləşəcək qabaqdakı hansı idmançı dünya çempionatını işləyər ki, biləcək. İnşallah bizə çalışacaq ki, qızıl qramburdan ölkəmizə normal təmsil edək və Azərbaycan komandasının dünya çempionatında həyatında uğurlar, təbrik edirəm.